Damla Neşriyatı, 3. Sinif Mantık, Beyin Gimnastikası kitabı, sayfa 14, sual 3. Bu sualımız şəkillər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Cədvəlimizin müəyyən xanalarında müxtəlif fiqurlar verilmişdir. Biz sualı müəyyən etməliyik. Görürük ki, bəndlərimizdə koordinat müstəvisi verilmişdir. Yəni, sualın yerində koordinat müstəvisi təsvir olunmalıdır. Amma koordinat müstəvisinin nəyə uyğun qurulduğunu özümüz tapmalıyıq. Görürük ki, cədvəlimizin içərisində 1, 2, 3, 4. 4 ədəd qırmızı rəngdə fiqur verilmişdir. 1, 2, 3. 3 ədəd yaşlı rəngli üç bucaq verilmişdir və bir ədəd mavi rəngli fiqur verilmişdir. Deməli, verilmiş rəngli fiqurlar koordinat müstəvisində təsvir olunmalıdır, amma rənglərinə uyğun olaraq ədədlərə qədər ucaldılaraq verilməlidir. Məsələn, A bəndində yaşıl rəng 3-ə qədər ucaldılmışdır. Biz görürük ki, həqiqətən də bizim 3 ədəd yaşıl fiqurumuz mövcuddur. Bu doğrudur. Mavi rəng 4-ə qədər ucaldılmışdır. Bu artıq yanlışdır. Çünki bizim 1 ədəd mavi rəngli şəklimiz var. Və 4 ədəd qırmızı şəklimiz mövcuddur. Bu yanlışdır. B bəndində qırmızı rəng 1-ə qədər ucaldılmışdır. Bu yanlışdır. Çünki biz qeyd etdik ki, 4 ədəd qırmızı fiqurumuz var. Və C bəndində yaşıl rəng 3-ə qədər ucaldılmışdır. Bəli, görürük ki, 3 ədəd yaşıl fiqurumuz var. Bu doğrudur. Qırmızı rəng 4-ə qədər ucaldılmışdır. Görürük ki, 4 ədəd qırmızı fiqurumuz var. Bu da doğrudur. Və mavi rəng 1-ə qədər ucaldılmışdır və 1 ədəd də mavi rəngli fiqurumuz var. Doğru cavab, yəni koordinat müstəvisində göstərilən rənglə cədvəldə verildiyi üçün doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.